Güneşin axtarışına çıxmışdınız. Tapdınız. Azərbaycan günəş rəmzləri ilə başdan ayağa doludur. Biz ümumiyyətlə niyə günəşi bu qədər çox sevirik? Biz türklər gün çıxandan gün batana hərəkət edirdik. Gecə hərəkət etməyə, gecə savaşardıq. Elə belə dastan deyil ki, o enerji, o ruh orada hiss olunacaq da. Qaraca çobanın dəfn olunduğu yerdir, amma işğal vaxtı gözümüzün qabağında idi, gedəmirdik. Tarixi araşdırmalarda Allaha inam hansı yeri tutur? Bu adamlar əsrlər boyu burada nəsə tikiblər, əsrlər boyu deməli nəsə bir mənəviyyat qoyublar. Seyid Əzim Şirvaninin məzarı üstündə olan heykəldə bunu hiss etmişəm. Abidə çəkir adamı. Məsələn, 3 dənə abidə də özümü görəm. Bu seçir, bu mənə deyir ki, mənə gəl, mən sənə açarı göstərəcəm. Dünyanın cənnəti haradır? Şəmkirdə möhtəşəm bir qala tapılıb, Qaracəmirlidə. Bütün dünya heyrandı Azərbaycandan başqa. Göstərir radio, şənbə günü, saat 21:30-da, Real TV-də.